Bugündən Ermənistanda Dağlı Qarabağda döyüş əməliyyatlarının gedişatında həlak olanlarla bağlı 3 günlük ümumilli matəm başlayıb. Xəbər xətti bu barədə xarici mətbuata istinadən xəbər verir. Hökumətin mətbuat xidməti daha əvvəl bildirib ki, matəm yürüşü şənbə günü Respublika meydanından Yerablur xatirə kompleksinə qədər davam edəcək. Yürüşə başnazir Nikol Paşinyan başçılıq edəcək. Yerablura təntənəli matəm yürüşü saat 13:00-da Respublika meydanından başlanacaq xəbərdə deyilir. Bundan başqa, müxalifət tərəfdarları da Azadlıq meydanından ayrıca təntənəli yürüş keçirmək niyyətindədir. Onlar müharibədəki uğursuzluğa görə Paşinyanı ittiham edirlər. Müxalifət liderləri həmçinin bildiriblər ki, başnaziri matəm tədbirlərinə buraxmayacaqlar. Bu, müəyyən gərginlik və müxalifətçilərlə və polis əməkdaşları arasında toqquşmalar imkanı yaradır.